Bir neçə gün əvvəl təyinatı üzrə istifadə edilən yaxud istifadəsi mümkün olmayan kənd təsərrüfatı torpaqlarının müəyyən edilməsi meyarları və qaydası təsdiq edildi. Bu qərardan sonra tənzimləmə necə həyata keçiriləcək? Sualımıza Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri Firudun Tağiyev cavab verəcək. Qaydanın hüquqi əsası ə, ümumilikdə Ə, vergi məcəlləsinə dəyişirikdən irəli gəlir. Ümumilikdə hazırki vəziyyətdə kənd təsərrüfatı sektorunda bildiyiniz kimi vergilərdən azaddır yalnız torpaq vergisi istisna olmaqla. Bu torpaq vergisi də ümumilikdə belə baxdıqda cüzi bir məbləğdir. Yəni hektara 6 manat torpaq vergisi var. Ancaq ə, həmin torpaqlar kənd təsərrüfatı sahəsində istifadə edilmədiyi halda bu meyarlarla bu müəyyənləşdirildiyi halda və ə, hər hansı bir üzürlü səbəb olmadan bu hala yol verilirsə avtomatik olaraq vergi 200 manata qalxır, ə, yəni 6 manatdan 200 manata. O izində bu qaydaların çox böyük önəmi var.